Ekspertizası tələb olunmayan obyektlərin tikintisinin və istismarının sadələşdirilməsi ilə bağlı Prezident fərmanının icrasına dair ilkin nəticələr açıqlanıb. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin şöbə müdiri Rüfət Mahmud bildirib ki, fərmanın icrasının məqsədi bu il fevralın 21-dən asan xidmətlə birlikdə yeni elektron sistem istifadəyə verilib. Sistem bəzi obyektlərin tikintisinə və istismarına əlavə vaxt itirmədən icazə almağa imkan verir. Belə ki, sifarişçilər şəxsi kabinetə daxil olaraq tələb olunan sənədləri elektron formada yükləyə 15 iş günü müddətində tikintiyə, 10 gün müddətində isə istismarı icazəni əldə edə bilərlər. Sistemə 22 tikintiyə istismarla bağlı 22 müraciət olunmuşdu və artıq 17 obyektdə tikintisinə icazə verilmişdi. Eyni zamanda istismara icazə ilə bağlı da 4 müraciət olmuşdu və hər dördündə müsbət rəy verilmişdi və artıq həmin o obyektlər istismara verilmişdi.